Alimlər yüksək günəşdən qoruyucu keyfiyyəti olan ekoloji cəhətdən təmiz günəş kremi istehsal edib. Kosmetika sənayesində ilk olaraq tədqiqatçılar lignin və titan dioksidindən istifadə edərək yeni günəş kremi istehsal edib. Araşdırma Journal of Bioresources and Bioproducts jurnalında dərc olunub. Məqalədə bildirilir ki, günəşdən qoruyucu kremlərin SPF qoruyucu funksiyasını və rəng keyfiyyətini artırmaq üçün ikili modifikasiya edilmiş lignin sub mikrosferlərindən istifadə olunub. Lignin ultrabənövşə şüaları uduma və antioksidant xüsusiyyətləri ilə tanınır. Lakin tərkibində SPF az və tünd rəngdə olduğu üçün günəş kremlərində istifadəsi qadağandır. Buna görə də mütəxəssislər iki qat modifikasiya edərək ligninin kimyəvi və fiziki formasını dəyişib. Nəticədə günəş qoruyucu kremlərin tərkibi yüksək SPF-li və açıq rəngli olur. Bu da onları daha effektiv edir. Yeni kremin biouyğunluq testləri göstərib ki, bu günəş kremləri insan dərisi üçün təhlükəsizdir.